Ben müşahidlər mənlər müəlliməsə 9-cu sinifdə 5-ci mövzunun tapşırıq izahını paylaşacağım. Baxaq tapşırıqlara. Birinci tapşırıq cədvəli tamamlayın. Bizim üçün verilmiş karbohidrat qrupları, karbohidrat qruplarının monosaxarid, disaxarid və polisaxarid olaraq bizim üçün konsentrləşdirilmişdir. Əvvəlcə biz deyə şagirdə saxaridlərin əksəriyyəti polisaxaridlərdir. Polisaxarid ümumiyyətlə polimer sözü biz rast gələcəyik müxtəlif üzv maddədə. Bunu biz necə rahat şəkildə başa düşək? Baxın, düşünün ki, sizin bir boyunbağınız var. Bu və bu boyunbağı çoxlu sayda mıncıqlardan təşkil olunmuşdur. Həmin o boyunbağı özü polimerdir. Yəni çoxlu sayda xırda muncuqlardan təşkil olmuşdur. Və sizin hər bir muncuğunuz bir monomerdir. Aydın değil mi? Yəni polimer maddələr monomerlərdən ibarətdir. Və biz burada nə qeyd edə bilərik? Bu polimerin tərkibindəki monomerlər həm eyni ola bilər, həm də fərqli ola bilər. Yəni əgər eynidirsə, necə deyirik? Yəni düşünün ki, sizin bir boyunbağınızda bütün muncuqlar hamısı eynidir. Və yaxud da bir boyunbağın tərkibindəki muncuqların rəngi, forması, ölçüsü bir-birindən fərqlənir. Demək, burada artıq fərqli monomerlərdən təşkil olunmuşdur. Davam edək. Monomerlərə biz misal göstərə bilərik şagirdlər. Glukozanı, burada baş hərflərini yazacağım sadəcə olaraq, glukozanı, fruktozanı misal göstərə bilərik, ribozanı, daha sonra dezoksiribozanı misal göstərə bilərik. Harada rast gəlinir deyilsə, glukozaya biz rast gəlirik, bitkilərlə biz qidalanında, harada ki, şirin dada rast gəlirik, deməli orada glukoza var. Məsələn, almada, qarpızda yemişdə və s. üzümdə glukoza ilə zəncindirlər. Fruktoza, fruktoza balın əsas hissəsini təşkil edir, amma balın tərkibində həm glukoza var, həm də fruktoza var, ikisi var. Riboza nukleyin turşusu olan RNT-nin tərkibində var. Dezoksiriboza ilə nukleyin turşusu olan DNT-nin tərkibində var və s. Xasiyyətləri dedikdə burada biz immun monomerlərə uyğun xasiyyət deyəcəyik. Yəni monomerlər suda qəşəng həll olur, suda yaxşı həll olur və şirin dada malikdirlər. Yəni ən sadə halda fruktoza ilə glukozadan biz bilirik ki, dad olaraq şirin dada malikdir. Daha sonra gəlir disaxaridlərə. Disaxaridlərə biz misal göstərə bilərik. Saxarozanın, saxaroza vardır çuğundurun tərkibində, daha dəqiq desə şəkər çuğundurun tərkibində və qamış şəkərin tərkibində. Deməli, məhz bizim mətbəxdə istifadə etdiyimiz şəkər, məhz saxarozadır. Məhz süt şəkəri misal göstərə bilərik, laktozanı misal göstərə bilərik, adından da görsəndi, saxarozanı dedik, artıq harada rast gəlinir, laktoza da adından da görsəndi kimi südün tərkibində var. Və qeyd eləyək ki, şagirdlər, laktoza hər orqanizmə rahat həzm olmaq qabiliyyətinə malik deyil. Buna görə də bəzi insanların südə qarşı allergiyası olur və yaxud da südü da yaxşı həzm edə bilmir. Bu, məhz südün tərkibindəki həmin bu karbohidratın, yəni bu laktozadan asılıdır. Və saxaroza şagirdlər disaxarid olaraq, yəni hard rasiyalı deyilsə biraz daha dəqiq, mətbəxtdə bizim istifadə etdiyimiz şəkər məhz disaxariddir və yaxud da saxarozadır. Yəni, bəlkədə şəkər tozundan qənddən istifadə edirik. Bunların tərkibində disaxaridlər var. Və xasiyyətlər olaraq rahat şəkildə deyə bilər ki, disaxaridlər suda yaxşı həll olur, yəni hamı istərsə şirin çay içir, düzdürmü? Rahat şəkildə həll edib içirib və şirin dada malikdir. Bu da belə. Polisaxaridlərdən isə biz misal göstərə bilərik. Sellulozanı biz misal göstərə bilərik. Sonra pektin maddəsini biz misal göstərə bilərik. Xitini və s. bunlar polisaxaridlərdir. Harada rast gəlinir desələr, selluloza rast gəlinir bitki hüceyrələrinin divarında. Bitki hüceyrələrinin divarında selluloza rast gəlinir. Pektin maddəsinə rast gəlinir ən çox bal qabaqda, amma əksər tərəvəzlərdə rast gəlinir pektin maddəsinə, hansı ki bu polisaxaridlər və bal qabaqda rast gəlinən daha doğrusu verildi pektin maddəsi, bəli, bu pektin maddəsi özünə ağır metalları birləşdirmə xasiyyəsinə malikdir və belə deyə orqanizm ağır metallardan biraz daha dəqiqdirsə zərərli maddələrdən, zəhərli maddələrdən təmizləyir və s. Xitin, xitinə isə biz rast gəlirik göbələklərdə və bəzi heyvanlarda, heyvan olaraq biz deyəcəyik burada, buğmayaqlar, yəni həşəratlar, xərçənglər və s. Nə hansı xarici skeleti var, burada biz xitinə rast gəlirik və xasiyyələrini isə dedik də, deməli, ümumiyyətlə, polisaxaridlərin tərkibindəki monosaxaridlərin sayı artdıqca xasiyyətlər dəyişir. Belə ki, sayı artdıqca suda həll olmaq qabiliyyəti azalır və şirin dadı
İtir. Yəni, misal üçün, ən sadə halda biz deyəcəyik, yəni, selulozanı, seluloza məsələn var, ağacın mantar qatına, biz mantar qatını belə deyək, ağzımıza çeynəsək, orada heç bir şirin dada rast gəlməyəcəyik. Bu da belə suda həll olmur və şirin dada malic deyil. Növbəti düzgün cavabları qeyd edin. Karbohidratların orqanizmə yerinə yetirdiyi iki funksiyanı qeyd edin. Bunlardan biri inşaat funksiyasıdır, yəni hansı biz bayaq dedik ki, hüceyrələrin qılafında və s. yerləşir. Yəni, necə ki, düşünün ki, bir evi inşa edənə biz onun divarlarını inşa edirik və divarlar nə qədər möhkəmdirsə, evin bir o qədər möhkəmdir. O cümlədən də hüceyrənin qılafı nə qədər möhkəmdirsə, görə bir hüceyrə bir o qədər belə deyək, sağlam dayanıqlıdır və s. yəni inşaat funksiyasını yerinə yetirir. Və ikinci isə energetik funksiya yerinə yetirir. Yəni 1 qram karbohidratın parçalanma zamanı 17,6 kilojoul enerji əmələ gəlir. Və növbəti lipidlərin orqanizmin yerinə yetirdiyi üç funksiyanı seçin. Baxaq ki, bunlar hansı? Bunlardan bir yenə də inşaat funksiyasıdır. Yəni hüceyrə qılafının tərkibində karbohidratlarla bərabər lipidlər də rast gəlinir və lipidlər hidrofob maddələrdir, yəni suda həll olmayan maddələrdir və belə deyək, hüceyrə üçün hadisə inşaat, yəni qoruyucu funksiya yerinə yetirir. Növbəti energetik funksiyadır. Energetik funksiya olaraq 1 qram lipid parçalanan zaman artıq 38,9 kilojoul enerji ayrılır, yəni daha çox enerji ayrılır və növbəti ehtiyat toplayıcı funksiya nədir? Yəni biz burada əslində iki tip ehtiyat toplayıcı funksiya görə bilərik. Bunlardan birincisi şagirdlər, qış yuxusuna gedən heyvanlar bədənində daha çox lipid toplayır. Niyə? Baxın, 1 qramının parçalanması zamanı daha çox enerji əmələ gəlir. Yəni burada zülal da parçalanan zaman, 1 qram zülal da parçalanan zaman 17,6 kilojoul enerji əmələ gəlir. Yəni düşünün ki, eyni miqdar zülal və yaxud eyni miqdar karbohidrat mı bu bədəndə toplasa daha çox enerji əldə edəcək, yoxsa eyni miqdar yağ mı? Təbii ki, eyni miqdar yağ toplasa, yəni bu olur birinci ehtiyat toplayıcı və növbəti səhra heyvanlarından bəziləri, misal göstərə bilər, ən rahat halda dəvə, deməli dəvə öz cüvələrində ehtiyat halında yağ toplayır. Niyə? Çünki 1 qram yağ parçalanan zaman 1,1 qram su əmələ gəlir. Yəni özündən 0,1 daha çox su əmələ gəlir. Yəni parçalandıqda öz kütləsindən daha çox su əmələ gətirir. Buna görə də sadə halda deyək, dəvə öz bədənində su saxlamaq yerinə yağ saxlayır ki, həm o yağın parçalanma zamanı enerjidən istifadə etsin, həm də onun suyundan istifadə etmiş olsun. Və növbəti tapşırıq, yağın oksidləşməsi zamanı 5,5 qram su alınmışdır. Oksidləşmədən əvvəl bu yağın parçalanmasından alınan enerji neçə qram karbohidratın parçalanmasından alınan enerjiyə bərabərdir? Bizdə əsas soruşur, karbohidratın qramını, neçə qram karbohidrat. Bunu biz necə hesablamalıyıq? Bayaq dedik şagirdlər, 1 qram yağ parçalananda 1,1 qram su əmələ gəlir. Bəs görəsən 5,5 qram 5,5 qram suyun parçalanması üçün nə qədər deməli yağ oksidləşmişdir? Buna biz tənasüb qururuq. 1 vurulsun 5,5 bölünsün 1,1 bərabər edir 5-ə. Deməli 5 qram yağ parçalanmağa məruz qalmışdır. Daha sonra biz qeyd etdik ki, 1 qram yağın parçalanması zamanı 38,9 kilojoul enerji əmələ gəlir. Bəs 5 qram yağın parçalanması zamanı nə qədər enerji əmələ gəlir? Burada biz yenə tənasübümüzü hesablayırıq və cavab tapırıq ki, 5 vurulsun 38,9 cavabımız edir 194 tam demək bu da cavabımız edir 194,5 və daha sonra davam edirik. Və biz dedik ki, 1 qram bizə karbohidratın qramını soruşur. 1 qram karbohidratın parçalanması zamanı 17,6 kilojoul enerji əmələ gəlir. Bəs 194,5 kilojoul enerji əmələ gəlməsi üçün neçə qram karbohidrat parçalanmalıdır? Burada biz aldığımız rəqəmi təbii ki, bölürük 17,6-ya. Və cavab alırıq ki, təxmini 11 qram. Yəni cavabımız edir x bərabər olur 11,0,5. Burada biz təxmini bir rəqəm deyirik ki, təxminən 11 qram karbohidratın parçalanması zamanı eyni miqdar enerji əmələ gələcək. Və növbəti lipidlərə aid düzgün mülahizələr qeyd edin. 1. 1 qramın tam parçalanması zamanı daha çox enerji ayrılır. Bəli, digər iki üzvü maddənin 1 qram parçalanması zamanı 17,6, lipidlərin 1 qram parçalanması zamanı isə
isə 38.9 kilojoul enerji əmələ gəlir. Deməli, birinci variantımız doğrudur. İkinci, heyvanlarda bədən istiliyinin tənzimində iştirak edən qat əmələ gətirir. Bəli, bu da doğrudur. Məsələn, balinalarda su mühitində yaşayırlar və onlar soyuqdan müdafiə etmək üçün qalın pi təbəqəsi toplayırlar və yaxud da bayaq dediyi qış yuxusuna gedən heyvanlar, yəni də istilik tənzimini onlar tənzimləmək üçün bədənlərində ehtiyat alanda pi toplayırlar, belə deyə və s. Və yaxud da baxan uşaqda özümüzdə nə misal göstərək, hansı insanlar ki, soyuq aylarda daha nazik geyimə üstünlük verirlər, o insanlarda çökəlmək biraz daha belə deyə çökəlməyə meyilli olur. Niyə? Çünki bədən artıq hormonal olaraq, fizioloji olaraq öz orqanizmində pi toplamağa meyilli olur ki, belə deyək də orqanizm qorusun. Amma təbii ki, mən əynimi normal istilikdə geyinərəmsə, soyuq aylarda, bu zaman bədənim, belə deyək, mənim qəbul etdiyim qidanı yağ formasında toplamayacaq. 3. Bitki və heyvanlarda ehtiyat halında toplana bilir. Bəli, biz artıq qeyd etdik, bitki və heyvanlarda toplana bilir. Məsələn, ən sadə halda deyək, biz heyvanlardan və bitkilərdən yağ əldə edirik. Demək ki, orada ehtiyat halında toplanır ki, biz əldə edə bilirik. Məsələn, günə baxanda, zeytunda, qarğıdalda, məsələn, misal göstərə bilər, qozda yağ toplanılır, yəni lipidlər ehtiyat halında toplanır. Heyvanlarda isə təbii ki, dedik, məsələn, inək yağı, qoyun yağı və yəni bizim evdə istifadə etdiyimiz çərə yağıcı var. Bu çərə yağı məhz heyvanlardan əldə edilir, məhz heyvanların da bədəndə yağ ehtiyat halında toplanır. Və daha sonra baxır, bəzi heyvanlarda əlavə su ehtiyatı yaradır. Bəli, bu da doğrudur. Bəzi heyvanlarda əlavə su ehtiyatı yaradır. Yəni, bayaq biz dəvələrdə əmsal göstərdik və həşəratların bədən örtüyünün tərkibinə daxildir. Xeyr, həşəratların bədən örtüyünün tərkibinə daxildir. Məhz xitin, yəni karbohidrat. İzah, bu qədər şagirdlər növbət tapşırıq izahından xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Uğurlar!